Bizə dedilər ki, artıq bu iki əməliyyat bir yerdə olmalıdır. Həm ürək, həm də böyrək. İkisi də bir gündə. Ya bir arzum var idi ki, mən ona, onu mən eləyəcəm, mən ona kömək eləyəcəm. Mən sözün düzü çox belə təsirləndim. Amma baxırsın. Gəlin sizə bir ailənin sevgi tarixçəsindən danışım. 16 il əvvəl ailə quran Ramil və Nigar sevgiləri və həyat tərzləri ilə örnək olacaq ailələrdəndir. Onsuz da bir-birinə bağlı olan cütlüyün 2 il öncə birlikdə əməliyyat olunmaları onların arasındakı bağı daha da sarsılmaz eləyib. Həyat yoldaşı Nigarın böyrəyini daşıyan Ramil üstündən 2 il keçməsinə baxmayaraq hələ də sanki həmin anları yenidən yaşayır. Bizə dedilər ki, artıq bu 2 əməliyyat bir yerdə olmalıdır. Həm ürək, həm də böyrək. İndi təzərinizə gətirin ki, həm böyrək oldu, həm ürək. İkisi də bir gündə. Bu da bir problem idi. Onu həll eləmək lazım idi. Əsas da ən vacib məqam o idi ki, Ramilin həyatı. Ən vacib şey Ramilin həyatı idi həmin momentdə. Və onu nəsə eləmək lazım idi. Onu da yəni, çıxış yolunu bunda gördük. Belə tərəddüd eləmirdim, yox. Hətta, nə bilim, bir arzum var idi ki, mən ona, onu mən eləyəcəm, mən ona kömək eləyəcəm. Bilirsiniz necədir? Bizdə bu proses çoxdan başlanmışdı əslində və biz vaxtaşırı olurdu. Belə söhbətlər eləyirdik öz aramızda, yəni böyrək problemi mənlə yaranan vaxtdan indiyə qədər. Amma bu son, belə deyək də, tibbi termindən, terminal mərhələsində artıq onda bizdə biraz problem oldu əvvəlcə donor məsələsində. Nigar xanım özü təşəbbüs elədi ki, bəs bu böyrək köçürtməsində uyğun gəlirsə, biz artıq bu böyrək köçürtməsini həyata keçirdik və o bu təşəbbüsü verdi. Mən sözün düzü çox belə təsirləndim. Amma baxırsın. Biz əslində planlaşdırmadıq, ürək əməliyyatını planlaşdırmadıq. Amma sağ olsun, indi həkimlər, onlar məsləhət gördülər ki, biz bunu ikisində bir yerdə, özə açıq ürək əməliyyatı elədilər. Həmin ağırlı günləri yaşayan ailə üçün artıq xırda problemlərin o qədər də əhəmiyyəti yoxdur. Əslində, biz Ramil də elədi, mən də ki, nədəsə, hansısa, nəsə xırda şeylərə biz çox fikir vermirik. Əsas çalışırıq prioritetləşdirək, yəni, əsas məsələlərə daha çox fikrimizi yönəldək. Amma bu hadisələrdən sonra o hiss daha da gücləndi. Yəni, çox xırda şeylər mənim üçün problem deyil artıq. Yəni, bilirəm ki, əsas, həyatda əsas şey nədir? Yəni, əsas can sağlığıdır, insan həyatıdır, insanların xoşbəxt olmasıdır, mənəvi onların vəziyyətidir, o əsas şeylərdir. Nigar və Ramilin iki qız övladı var. Səyahət etməyi sevən ailə dünyanın bir çox ölkəsində olub. Yenidən harasa getmək üçünsə pandemiyanın bitməsini gözləyirlər. Bir yerdə bir 20 ölkədən çox ölkə gəzmişik və mən özüm 50 ölkədən çox gəzmişəm. Nigar özü də ayrıca başqa tədbirlərə də gedib, başqa ölkələrdə. Amma birgə səyahətimiz təbii ki, ən maraqlı səyahət. Niyə maraqlı hadisələrlə üzləşirik? Çünki biz standart olaraq turizm agentliyinə müraciət edib, bir paket olaraq, bir hissəsi olaraq biz gedib, yəni, səfər edib gəlmirik. Biz getməmişdən qaba xeyli araşdırma edirik. İnsan üçün həyatda ən önəmli can sağlığıdır. Sağlamlıqları ilə imtihan olunsalar da, ailə bugün çox xoşbəxtdir.
Ramil İskenderov deyir ki, həyat yoldaşım mənim sözün əsl mənasında yarım, həyat yol yoldaşımdır. Bilirsiniz nə də? Bir var mənəvi cəhətdən deyirsən ki, sən tutaq ki də, indi oğlan qıza və yaxud ər arvada deyə bilər ki, sən mənim ürəyimin parasısan, nə bilim, filan şey. Yəni, bu bir mənəvi müraciətdir də, yəni deyirsən ki, xoş bir söz kimi, kompliment kimi. Amma bizdə isə bu fizioloji olaraq, yəni ki, baş verdi, bioloji olaraq baş verdi. Yəni, bu artıq başqa qəribə hissiyyətdir təbii ki. Ki, biləsən ki, yəni, artıq sənin həyatında sözün əsl mənasında, yəni, sənin yarın artıq sənin həyat yoldaşındır. Yəni, bu elə-belə söz deyil də, yəni. Gülçin Cəmil, Mircavid Əminoğlu, Report.